Fənlərinin müəllimə sizinlə DİM test toplusundan növbəti bölmə, köç, yeraltı qidalanma və gübrələr bölməsinin izahını paylaşacağım. Deməli, başlayırıq bir nömrəli testlə. Verilmiş gübrələrdən hansı yer kökünün meyvə köklərinin və kartofun gövdə yumrularının böyüməsini sürətlənir? Yadda saxlayırıq nə? Ümumiyyətlə, hər hansı bir yer altı orqan və ya şəkil dəyişmək üçün lazımdır? Kalium gübrəsi. Kalium yer altı hissələr üçün lazım olan gübrədir. Yəni artıq yerin altında nə varsa belə deyək. İki, verilmiş gübrələrdən hansı cəfərinin gövdə və yarpaqların böyüməsini sürətləndirir? Bu da olacaq azot gübrəsi. Yadda saxlayın. Yer altı vegetativ orqanlar üçün lazımdır kalium gübrəsi. Yer üstü vegetativ orqanlar üçün lazımdır azot gübrəsi. Generativ orqanlar üçün lazımdır fosfor gübrəsi. 3. Cavan əsas köçdə törədici toxuma harada yerləşir? Fərq eləmir, əsas köçdü, yoxsa əlavə köçdü, yan köçdü və s. Ümumiyyətlə, köçdə törədici toxuma olur bölünmə zonasında. Zonaları sayanda deyirik bölünmə zonası, böyümə zonası, sorucu və ötürücü zona. Bölünmə zonasında var törədici toxuma və bölünmə zonasından da aşağıda yerləşir köç üsküyü. Amma bu köç üsküyü zona deyil. Deməli, köç üsküyü ilə böyümə zonasının arasında yerləşir törədici toxuma. 5. Ət zərbitçilərdə köçün funksiyasına aid deyil. Köçün iki əsas funksiyası var. Bitkini torpağa bərk etmək və torpaqdan su və mineral duzları soğurmaq. Əsas funksiyasına aid deyil deyəndə burada nəyə götürürük? Su və mineral maddələri soğurmaq dedik. Bitkini torpağa bərk etmək dedik. Transpirasiya yarpağın əsas funksiyasıdır. Yəni, ümumiyyətlə, heç bir halda transpirasiya etməyəcək köç. Ehtiyat qida maddəsi, bəli, bəzi bitkilərdə köçlərdə ehtiyat qida maddəsi toplanılır. Qida maddələrinin soğurulması, indi burada da qida maddəsində mineral duzlardır. Yəni, bu da qeyri-üzvü də olsa, yenə də qida maddəsidir ki, belə deyək, qidalanmaqda iştirak edəcək və hətta biz buna deyirik bitkinin yer altı qidalanması. Yəni, yenə də qida maddəsinin soğurulmasında köç iştirak edəcək. 6. Bağban hibrid bitki almaq üçün hansı vegetativ çoxalma üsulundan istifadə edə bilər? Hibrid qarışıq deməkdir. Qarışıq bir bitki almaq üçün mütləq calaqdan istifadə etməlidir. Çünki biz ümumiyyətlə cinsi və qeyri-cinsi çoxalma haqqında danışanda deyirik ki, cinsi çoxalmada adətən iki valideyn iştirak edir. Qeyri-cinsi çoxalmada adətən bir valideyn iştirak edir. Adətən pozanlardan biri də burada calaqdır. Yəni calaq qeyri-cinsi çoxalma üsuludur, amma iki valideyn iştirak edir. 7. Qarğa gözünün köç sistemi necə köçdür? Qarğa gözünün deməli köç sistemi olacaq, saçaqlı köç sistemi. Qarğa gözü ikiləpəlidir və ikiləpəli bitkilərin əksəriyyətində və yaxud da daha da bilsək, hamısında olduğu kimi qarğa gözü bitkisində də köç sistemi saçaqlıdır. Devam edirik 8. Köç üsküyünün funksiyası hansı halda düzgün göstərilmişdir? Köç üsküyünün funksiyası. Köç üsküyü köçün ucunu zədələnməkdən qoruyur. Yəni funksiyası budur. Burada da seybəndinə verilmişdir. Saçaqlı köç sisteminə malikdirlər. Saçaqlı köç sistemi xarakterikdir. Əsasən bir ləpəllər üçün və belə deyə bilərik, bir ləpəllərin hamısı üçün. Bir də iki ləpəllərdən bir dənə bağ yarpağında saçaqlı köç sistemidir. Çuğundur turp bir ləpəldir. Günə baxan iki ləpəldir. Günə baxan qızılgül iki ləpəldir. Çələm turp iki ləpəldir. Lobyanoğud iki ləpəldir. Qarğıdalı çəltik taxıllar fəsləsinin nümayəndəsidir və hər sində köç sistemi saçaqlıdır. Yeni əmici tellər. Əmici tellər xarakterikdir soğurucu zona üçün. Soğurucu zonada və əmici tellər
cavan hüceyrələrin çıxıntılarıdır. Çünki hüceyrə yaşlandıqca onun hüceyrə divarı qalınlaşır və artıq çıxıntı əmələ gətirə bilmir. İndi burada bizə görürük ki, sorucu zona yoxdur. Deməli, zonalar arasında verəcək bizə zonanı. Bir də ardıcıl yaza bilərik. Bölünmə, böyümə, sorucu və ötürücü zona. İndi sorucu zona hardadır? Böyümə zonadan yuxarıda və yaxud da ötürücü zonadan aşağıda. İndi baxaq. Bölünmə zonasının hüceyrələrin bölünmə zamanı xeyir. Ötürücü zonada yerləşmiş xeyir. Böyümə zonasından yuxarıda, bəli. Və hətta bizə deyir, cavan hüceyrənin çıxıntı şəklində əmələ gəlir, bəli. Niyə cavan dəşrər deyirəm? Çünki yaşlı hüceyrədə hüceyrə divarı qalınlaşdığı üçün artıq əmici tel əmələ gətirə bilmir. Sual 11. Cavabların hansında çocuğun inkişafı düzgün göstərilmişdir? Deməli, inkişafına görə 3 növ çocuk var. Əsas çocuk, əlavə çocuk, yan çocuk. Deyirik ki, əsas çocuk inkişaf edir yalnızca toxumun yüşeyimindən. Əlavə çocuk inkişaf edir digər vegetativ orqanlardır. Yan çocuk inkişaf edir isə bütün çocuklarda. İndi baxaq, əsas yüşeyim çocuğundan bəli, əlavə və yan çocuklar gövdədən. Xeyr, çünki əlavə çocuk inkişaf edə bilər gövdədən, yəni digər vegetativ orqanlar. Amma yan çocuk mütləq digər çocuklardan inkişaf etməlidir. Əsas yüşeyim çocuğundan əlavə çocuklar gövdə və yarpaqdan, yan çocuklar əsas və əlavə çocuklardan inkişaf edirlər. Bəli, hətta yan çocuklar yan çocuklardan inkişaf edə bilər. Sual 12. Kök yumruları göstərilənlərdən hansını əmələ gətirir? Kök yumruları, yəni kök yumrusu niyə əmələ gətirsin ki? Kök yumrusu gövdədir, kök yumrusu amma köçdür. Mil kök sistemini əmələ gətirə bilməz. Xeyr, belə deyək. Kök yumrusuna malik olan bir bitkidə mil kök sistemi ola bilər. Ola bilər. Amma deməli, kök yumrusu əmələ gətirir deyəndə o mil kök sistemini əmələ gətirə bilməz. Çünki mil kök sisteminin əmələ olması üçün orada əsas kök lazımdır və hətta əsas kök yaxşı inkişaf etməlidir. Amma kök yumrusu əmələ gətirərdiyirsə, əsas kök əmələ gətirməyəcək, buna görə mil kök ola bilməz. Seydədən mil kök var, ona görə bu da cəhddir. Soğanaq, yəni gövdənin şəkil dəyişməsidir. Sadəcə variant olsun deyə belə deyək, oraya əlavə olunub. Cavab olacaq saçaqlı kök sistemi. Çünki əmələ gələcək üstündən kök yumrusunun özü əlavə və yan köklərin şəkil dəyişməsi onun üzərinə əmələ gələcək. Yalnızca yan köklər çox da olacaq saçaqlı kök sistemi. 13. Hansı ardıcıllıq kökün torpaqdan utduğu suyun düzgün hərəkətini əks etdirir? Deməli, kök suyu udur sovurucu zona vasitəsilə, yəni ki, əmici tellər vasitəsilə və oradan da ötürülür özündən yuxarıda açır. Ötürücü zonaya. Yəni cavab olmalı. Sorucu, ötürücü, B-bəndi. Tamam edirik. Sual nömrə 14. Meyvə köklərin aşağı hissəsindən hansı köklər inkişaf edir? Meyvə köklərin aşağı hissəsindən hansı kök inkişaf edir deyə soruşsalar, kök bir dənə. Buna deyəcəyik biz əsas. Amma cəm şəklində köklər deyirsə, burada biz artıq deyəcəyik, yan. Çünki meyvə kök əsas kökün şəkil dəyişməsidir. Əsas kökün düzənlə inkişaf edə bilər. Yan köklər. Kök yumrularından hansı köklər inkişaf edir? Yenə də yan köklər. Çünki kök yumrusu yenə də əlavə və yan kökün ehtiyat qida maddə toplamış, genişlənmiş forması ilə sayılır. 16. Bitkidə köklər yalnız gövdədən və onun əmələ gətirdiyi kök növündən inkişaf etmişdirsə, bu bitkidə hansı kök növləri olmaz? Bitkidə köklər yalnız gövdədən inkişaf edən bu əlavə köküdür. Və onun əmələ gətirdiyi kök növündən, yəni əlavənin üzərindən inkişaf edəcək yan inkişaf etmişdirsə, bu bitkidə hansı kök növləri olmaz? Əlavət olduğu yan da olduğu bir dənə əsas kökümüz olmayacaq. Sual nömrə 17. Göstərilənlərdən hansılarda köklərin şəkil dəyişməsi mövcuddur? Çiyələkdə gövdənin şəkil dəyişməsi mövcuddur. Deməli, bığıcıq formasına da çoxalma xidmət edir.
Cicit cücərdə gövdənin yer altı şəkilləşməsi mövcuddur, çöşümüz olub gövdə. Kartofda gövdənin yer altı şəkilləşməsi mövcuddur, gövdə yumrusu. Soğanda gövdənin yer altı şəkilləşməsi mövcuddur, soğanaqlı gövdəli. Və yaxud da dipçik deyə bilərəm, gövdə olaraq konkret dipçik, amma soğanaq deyirik və s. Burada da qalır Georgiyanın çoğundur. Georgiyanın çöç yumrusudur, çoğundur meyvə çöçdür. Devam edirik. 18. Mineral gübrələrlə müqayisədə üzvi gübrələr bitkilər tərəfindən daha gec mənimsənilir. Çünki mineral gübrələr bizim istifadə etdiyimiz dərman tabletlərinə bənzəyir. Necə ki, hər hansı bir dərman tabletini suya əlavə etsək, o dərhal suda həll olur və biz misal üçün deyək, bir başımız ağrıyır, baş ağrı dərmanı içiriksə, o dərman bizə 15 dəqiqə ərzində maksimum təsir etmiş olur. Yəni, dərhal mənimsədik. Oldu mu? Yəni, mineral gübrələr də indi bunun için ya torpağa səpilir, sonra mən bitkini su varanda o suda həll olunur formada bitki onu mənimsəyir. Və yaxud da elə özüm suda həll etmiş formada torpağa səpirəm, yəni bitki onu dərhal mənimsəyir. Üzvi gübrə isə, üzvi gübrə misal göstərə bilərəm. Bitki qalıqlarını, misal üçün, mətbəxtdə yemək hazırlayıram, kartof qızardıram, həmin o kartofun qabıqlarını soyuram, atıram torpağa. Yəni bu üzvi gübrə hesab olunur. Niyə deyir üzvi gübrələrin bir də nə idi? Bitki və heyvan qalıqları. Yəni nəticədə bitki qalıqdır, kartofun qabığı. Bitki həmin o kartofun qabığından istifadə edə bilərmi? Yox. Həmin o qabıqdan istifadə etmək üçün əvvəlcə torpaqdakı kürümə və yaxud da saprofit bakteriyalar və yaxud da çift göbələkləri tərəfindən xırdalanmalı, yəni minerallaşmalıdır. Ondan sonra bitki həmin o kartofun artıq o yerdə qalan minerallarından istifadə edə bilər. Üzvi gübrələrdə minerallaşma prosesi uzun müddətdə baş verdiyi üçün, yəni cavab olacaq. Burada B bəndi. 19. Mineral gübrələr üzvi gübrələrlə müqayisədə bitkilər tərəfindən daha tez mənimsənilir, çünki onlar suda tez həll olur və minerallaşmağa ehtiyac olmur. Cavab D bəndi. Davam edirik. 20. Tərkibindəki, o şəkildəki bitkilərə aid hansı fikir səhvdir? Çoğundur, yer çöçü, yəni əsas çöçün şəkil dəyişməsi olan meyvə çöçlərdir. Ehtiyat qida maddələri əlavə yan çöç toplanıb doğrudur. Hansı fikir səhvdir? Elə A bəndi. Çünki deməli, əsas çöçdə toplanan əsas və əlavə çöçlərdə yox. Fikir səhvdir soruşur. Ehtiyat qıdamada əlavə yan çöçlərdə toplanır. Bəli, cavab belə səhvdir. Bu da belə. Devam edirik. Ha, bitti, 20 tane bir. İzah bu kadar yoldaşlar. Növbəti izahda görüşene dek uğurlar.